Salam hörmətli YouTube izləyicilərimiz. Bu gün sizə təqdim edəcəyimiz model çamadan dəstimizdir və digər təmiz nerj olan qaşıq bıçaq dəstlərimizlə sizləri tanış edəcəm. Əvvəla videomuzu bəyənməyi, kanalımıza mütləq şəkildə abunə olmağı unutmayın. Çox-çox sizdən xahişim budur. Axırki kanalımızın aktivliyi düzəlibdir. Mən bunu maqnit vasitəsilə yoxlayacağım dəyərli izləyicilərimiz. Qaşıq vilkalarla tanış edəcəyim, qeyd etdiyim kimi belə bir qaşıq çamadan dəstimizdir dəyərli izləyicilər. Tərkib %100 nerj, pasportla gələn bir modeldir dəyərli izləyicilər. Təmiz Alman brendidir, sertifikatla gələn bir modeldir, onu da mən sizə təqdim eləyəcəm. Və bir il rəsmi zəmanətlə verilir dəyərli izləyicilər. Belə bir gözəl modeldir və mən bunu sizə bugünkü gün dəmir maqnit vasitəsilə göstərəcəm. Adi bir dəmir tərkibli qaşığımızı qoyuruq bura və maqneti bunun içinə atan zaman gördüyünüz kimi yapışır. Amma bu modelə atdıq, baxın, görürsünüz, yapışmır. Öncəliyi bunda dəyərli izləyicilər, maqnetin yapışmamağının səbəbi də odur ki, bunun tərkibi %100 nerjdir və paslanmaq, qaralmaq ehtimalı yoxdur. Aparırsaz, aylarla, həftələrlə suyun içində qalsa belə, yəni bu mal tələf olub köhnələn və yaxud da paslanan bir model deyil. Çamadan da görürüz ki, bu formadadır. Çox möhtəşəm bir dizaynda hazırlanmış çamadandır. Sonra dəyərli izləyicilər, qaşıq bıçaqlarımızla sizləri tanış edəcəm. Belə bir qaşıq vilkalarımız gəlibdir. Bunlar da yeni qayıdındı, paketdən çıxarda bilmirəm. Tərkib təmiz nerjdir.